Bismillahirrahmanirrahim. Dəstəmaz babına keçirik. Orada da çoxlu müqəddimələr var, fəsillər var, sonra xatimələr var, yəni xətm eləyir, yəni söhbəti bağlayır, belə deyim. Əl-əvvəl, birinci, fi nəvaqidil vudu, dəstəmazı nə pozur? Nəvaqidil vudu dəstəmazı pozanlar. Vahiyyə 12, o da 12 dərdir. Birinci, əl-bovlu, sidik. Sülə Sadıq aleyhissalam, İmam Sadıq aleyhissalama soruşuldu. Amma yan quzul vuzu o şey haqqındakı dəstəmazı pozar. İmam Aleyhisselam buyurdu. Fəqal, ma yaxrucu o şey ki çıxır min tarafeyka sənin ki tərəfindən, ki ucundan yanı. Yani əl-əsfəleyn, aşağı tərəfindən. Minə zəkəri və dubur. Zəkər yani kişi övrəti və dubur və arxa. Minə l-qaid və l-bol. Böyle deyən böyle. Əv məniy, ya da mənik. Əv rih, yani yel. Van nom yuxu, hansı yuxu? Qeydi var. Hatta yuzhib al-aqlə, aqli aradan aparana qədər. Aql getməz, yəni eşidirsənsə aql getmir. O da qeydəti var sonra. Eşitmədin deməli aql gedir. Gözün açıq olsa deməli sənin dəstəmazı pozur. Əsas qulaq, qulaq eşidir. Bir hədisdə də var imamdan aleyhissalamdan ləm yınqızıl vuzu'a dəstəmazı körləməz illa yalnız o şey körləyər ki ma xaraca min tarafı qələsfələyin. İki dənə aşağı tərəfindən çıxan şey. İmam Rıza Aleyhisselam'dan da bir hadis var. Dikkat edin. Buyurur. İnnama yanguzul buzuğa fəlaf. Üç tane şey dəstəmazı pozar. Əl-bovlu, bövül, vəl-qaid, qaid, yani nəcis, var-rih və yel. Burada da yatmağı demədi. Mənni demədi. Niyə? Çünki imam ola bilir ki, onu bilir. Üç dərəcəyə təkrarlı. Və yaxud müəyyən məsləhətlər yolu deyil. Biz bilmərik. Hədisdə de var ki, həmin o iki dəyə yerdən çıxan dəstəmazı batılırlar və minən nom, yuxu da dünə sayırlı əşya, başqa şeylər dəstəmazı pozmaz. Ləyənət tarafey huma tariqun necasət. Çünki o iki dəyə yer necasətinin yolu odur. Başqa yerdə necasət gəlməz. Bir hədisdə de var, dəstəmazı yalnız bunlar pozar. Qayit, yəni pox, əv bovl, ya sidi, əv rih, ya yel, bağırsadan gələn yel, əv nom, ya yuxu, əv canabə, ya da canabət. Boynuna gəldi, dəstəmazı pozub, məlumdur. Canabət niyə deyir? Məni deyərdi. Məni deyib, oy başqa yerdə. Və canabət də məxsusən deyir. Niyə? Ola bilsin, insanın məni çıxmasa məcunub olur. Elə ki, insanın övrəti dəllə kəsilən yerə qədər daxil oldu qadının övrətinə, məni çıxmasa da onun dəstəmazı pozulur. Bir hədisdə var, İzə zəhəbə namu bil əqli. O zaman ki, yuxu əqli aradan apardı, huşu da yanıb. Fəliyud əl-vudu'a, dəstəmazı təzələ, təzələsin dəstəmaz. Mən namə, hər kəs yata, və huva raqi' əv sacid, bir halda ki, rükudadır və yaxud səcdədədir yatıb. Namazda adam var yatıb. Əv maşin, ya gəzir, ələ əyyil halət fəaliyyil vuzu, hər hansı bir halda ona dəstəmaz vacibdir. Çünki artıq bu yatdı, gəzə-gəzə yuxladı, əs-salamın dəstəmazı bozuldu, ya oturan yerdə. Bir hədisdə var, la yunguzul vuzu illə hədəs və namu hədəs. Dəstəmazı yalnız hədəs batıl eləyər, yuxu da hədəsin elə özüdür. Bir hədisdə var, qad tənamul aynu. Bəzi vaxtlar göz yatar, və la yanamul qalb, amma qalb yatmaz. Vəl uzun, qulaq yatmaz. Fə idə namətil ayn, o zaman ki göz yatdı, vəl uzun, vəl qalb, qalb də qulaq da yatdı, fəqad vacib aleyhil vuzu, onda dəstəmaz ona vacib olur. Aynani və uzunani. İki dəyə qulağımız, iki dəyə gözümüz var, iki dəyə qulağımız var, qulağımız var. Tənamul aynan, gözlər yatar, və la tənamul udunan, bəzi vaxtda qulaqlar yatmaz. Və zəlikə la yınqızıl buzu, və bu şey dəstəmazı pozmaz. Fə idə namətil aynan, o zaman ki gözlər yatdı, ki göz, və udunan, ki qulaq, fəqət intəqəzəl vuzu o. Onda artıq dəstəmaz pozulur. Deyir, rivayət olunub bəzi rivayətlər ki, bundan ziddir. Şeyx deyir ki, bunu həml edici təqiyyəyə. Çünki sünnələrdə o şeylər ola bilər. Bəzi təriqələrdə şey batil eləmir. Və alə adami qələbətin nom aləssan. Və yaxud imam deyir ki, yuxu batil eləməz dəstəmazı. Həmləcə nəyə? Hansı yuxu? Göz, yox, qulaq eşidən yuxu. Əl-heyz. Heyz. Heyz dəstəmazı körləyən bir şeydir. Ümumiyyətlə deyir, heyzə, heyzli qadına nəinki namazı səhihdir. Bu da bir məsələdir. Heyzli qadına namazı qılmaq batil şeydir, haramdır. Hətta tathur, tab. Pak olana qədər, yəni qan qutarana qədər və təxtəsin və qusul alana qədər. Nifas da dəstəmazı batılırlar heyz kimi. Bir qadın dəstəmazda idi, doğan kimi ki qan çıxdı ondan, nifas qanı. Nifas qanı doğmaqdan sonra gələn qana dilər. O 10 gündən artıq gələ bilməz. Amma az müddəti yoxdur, minimal müddəti yoxdur. 1 saniyə də ola bilər, 5 saniyə də ola bilər. Amma heyzdə minimal 3-dür,
maksimal 10 gündür. Nifaz dəstəmazı batil edər. İstihaza nəzəbəsi. İstihaza dəstəmazı batil edər. Üçü də az gələn istihaza, çox gələn istihaza və ortada gələn istihaza. Üçü də dəstəmazı batil. Ona görə deyir ki, o dəstəmaz almalıdır mütləq. Yəni əynin dəyişməlidir, qan tərəfini yumalıdır və dəstəmaz mütləq o almalıdır. Sadəcə olaraq çox qusul gələn, çox qan gələndə istihaza hər namaza, yəni hər sübhə zöhrəsə bir qusul, şamla xıfına bir qusul almalıdır, üç də qusul almalıdır orada. Amma əgər orta gəlsə, yəni əskini keçməsə o tərəfə, bulaşmasa çox, əskini keçib, amma o bu tərəfə keçməyib. Onda bu qadın sübh namazından qabaq, azandan qabaq və yaxud azan olarla, yəni sübh namazı üçün bir də qusul alacaq və dəstəmaz da alacaq ehtiyac üçün. Amma zöhrünə əsr üçün və şamla xıfdan üçün ancaq dəstəmaz alacaq. Buyurur, istihazı da dəstəmazı batil edirlər və ona namaz caiz deyil. Tanı ki, qusulalar və dəstəmazlar. Yaxınlığı necə? Eczli qadının yaxınlığı eləmək olmaz. Nifasını eləmək olmaz, haramdır. Əsli istihazı problemdir. İstihazı qadının yaxınlığı olmaq barəsində rivayətdə yoxdur ki, haramdır. O yuyunacaq, təmizlənəcək. Necə ki, namazı sonra qıla bilər, yaxınlığı da bəs eləyə bilər. İmam Sadiq Əsəm buyurur, İza istəyqəntə, o zaman ki, yəqin elədün innəkə ənnəkə qəd əhdəftə fətəvadda. Ki, səndən yel çıxıb və yaxud yatmışsan, yəqin elədən, get dəstəmaz al. Və iyyəkə ən təhdis buzuən əbədə. Çəkin tezdən dəstəmaz almaq. Dəstəmaz nə olur? Çək gelsin, gelsin dəstəmaz al. Çəkin ondan. Hətta dəstəqin ənnəkə qəd əhdəftə. Tan ki, yəqin elənə kimi sən dəstəmazı körramsan. Beləcə alma. Bu nədir? Yəni, haram da almaq. Rivayətlərdə var, dəstəmaz bir də dəstəmaz almadı. Problem yox. Ola bilsin, imam burada irşadı hökm verir ki, biz də belə eləmiyoruz. Şeytan aldadarsın, tez-tez gedərsiniz. Yəni, bidət hökmü eləmiyoruz. O da var, bidət eləmiyoruz. Çünki şəkdə imam deyir ki, namaz yox. Amma sən gedib dəstəmaz alasın. Deyir ki, imam, Şeyx Hoca deyir ki, burada axırı məhmurun alə nəfil vücub. Axırda ki, deyir, alma, yəni haramdır, yox, nəfil vücubu deyir. Yəni, vacibdir alma, o mənə, vacibdir. İmam Sadiq Əsəmin soruşdular bir kişi haqqında ki, yatır. Amma yatanda dəstəmazlı idi. Xifqə səbəb olarmı? Və yaxud xifqətən, ki də xifqə səbəb olarmı ki, onun boynuna dəstəmazlı? Xifqə yəni belə başını adam aşağı saldı, yüngülvari bir yorğunluq gəlir, necə deyil onu, mürgüləmək. Səbəb olarmı? İmam Əl-Əsəm bizə qayda öyrədir. Fəin hərrəkə ilə cəmbihi, xurrəkə ilə cəmbihi. Əgər onun yanında bir şey hərəkət edirsə, öləm yələmihi və o da onu hiss eləmirsə, İmam deyir ki, yox, o batıl eləməz. Hətta dəstəqin ənnəhu qadına amad. Yəqini eləməli ki, o yatıb. Bir dənə ki, xufqə, mülki, o dəstəmazı batıl eləməz. Hətta yəciya min zəlikə əmrün beyin. Tan ki, buna əmr beyin gələ, aşkar başa çəkib yatıb. Məsələn, yuxu görə məsələ. Və illə, əgər belə olmasa, fə innəhu alə yəqinin min vuzuhi. O dəstəmazda yəqinlidə də elə. Və la tunqizul yəqinə əbədən bir şək. İmam qaydör gədir bizə. Şək, yəqinliyi şəklə heç vaxt pozmaq, xarab eləmək. Yəqini başqa yəqini pozar. Yəqini şək pozmaz. Və innə matın qızı olub, yəqin axır. Yəqini başqa yəqin pozar. Məsələn, dəstəmazı yəqini var və sonra yəqin eləyir ki, yer çıxır məsələn. Onda dəstəmazı təzələr. Yəqini olsun gələ, dəqiq 100%. Bir də dədis var, ənrəcülün bihi əllə. Bir kişi də onun xəstəliyi var. La yəqdiru ələl istəcaab. Uzanmaq bilmir. Vəl vuzu yaşdadu aleyhi. Dəstəmaz çətin ala bilir. Əziyyət çəkir. Və huvə qaidun, oturub, müstənidun bil vəsadə, balışlara söykənib, fərubbama uxfiya, bəzi vaxtda özündən gedir, və huva qaid, oturan yerdə. Alə tilkəl hal, həmin halda, imam buyurur, yatabad da olur, dəstəmaz olsun. Özündən gedir, daha uğmuyor, bu adam heç nəsə söyləmir. İndi deyir ki, bəs çətin də ona dəstəmaz olmaq, indi vuzu yaşda dualihi, lihali illəti, çətinliyi də onun xəstəliyinə görə, çətin olar dəstəmaz ona. İmam ə.səlam buyurur, idə xəfiyyə aleyhi, o zaman ki, gizlinin oldu, az soğutu, səs gizlinin oldu ona, yəni səs eşitmədi. Fəqəd vacib aleyhil vuzu, ona dəstəmaz, nədir? Vacib olur. Yaxşı, dəli oldu insan. Misalədə baraq, onun izi dəstəmazı batıl eləyər. Şeyx bu da zahirən deyir ki, belə bir yanı rivayət yoxdur. Sadəcə olaraq, başqa rivayətlər ki, var ki, özündən getdi, bihuş oldu, ürəyə getdi. Çünki əqli eşitmə eşitmir, bu da neyini bilər ora? Deyiblər ki, bu da dəstəmazı, bəli, şamil ol, pozundu. Ehtiyac üçün sən demək olar. Yaxşı, bir nəfər içki içdi. Sukuran, orada yazılı bax risalədə. İçki içdi, dəstəmaz batıl, içki içmə dəstəmazı batıl eləmir, dəqiq. Amma içki içdi, əqli aradan getdi. O necə bəs, dəqiq dəstəmaz batıl edir, yəni ona bir rivayət ola. Gəlsə gəlib, gəlməsə heç sad. Biz sadəcə olaraq ehtiyat eləyəcək. Ki, əqli gəlir, doğrudan gedib, gedib əqli, başa düşür. Bu batıl eləyir dəstəmazı. Onu biz gələk rivayətlə ispat eləyir.
Əgər rivayət olmasa, ehtiyat eləyəcək. Sadəcə olaraq ehtiyat. Və icma nəql olunub bu barədə ki, dəli olan insan və məst olan insan, əqli gedən insan məstliklə icma nəql olunub. Ki, bu dəst namazı nədir? Körcülər budur. İcma da çoxlu bəhslər gedir usul elmində. Təbii ki, bu söhbətin kitabı usul kitabıdır. Fiqhda o barədə danışılmır. İcma hüccətliyə yox. Bir də fiqhda odur ki, yəni rivayətlərdə. Hansı rivayət mucmaun aleyhdir, icma olunub da ona əməlidir. O biz şazit olunur. Bir də belə rivayət gəlib. Amma icma ümumiyyətlə alimlərin əqvalları, qovli söz rəyi hüccətdir. Belə rivayətimiz bizim yoxdur. İcma nəql edirlər ki, buna bir batil eləyir. Ehtiyat şeyx özü deyir. Ehtiyat eləyək, dəst namazı təzələyək. Rivayət olunub ki, innəl kizbə aləllah, Allahın adından yalan danışmaq və alə rasulihi sallallahu aleyhi və aləhi və peyğəmbərin adından yalan danışmaq ya istəyir rəyinə fətva verir ki, Allahın dinidir bu, ya da ki, rivayət gətirir yalandan peyğəmbər haqqında, peyğəmbərdən, ya Allahdan çıxıc gətirir məsələn, ya Qurandan deyir ki, mən belə barışmışam, Quran adı versin. Yalan danışdı ya yox, yalan danışdı. Və alə əl-əyyimmə aleyhimussalam imamlara da həmçinin deyir, bu dəst namazı körlüyər və həmçinin rivayətdə var ki, qeybət də dəst namazı körlüyər. Şeyx deyir ki, bunu biz eləyə bilmərik, dəqiq hökm verəcəyik, bu doğrudan dəst namazı batil edir. Orucu bəli batil edir. Qeybət günahdır, bildik, zinadan da böyükdür. O namazın savabında azaldır, o bildik. Orucun da savabında azaldır qeybət. Amma doğrudan da bu imam həqiqətən də bu sözlə demək istəyir, qeybət orucu batil edir, dəst namazı batil edir. Biz bunu həmin edirik, məcburuq, müstəhəb olmaq, vacib əmr eləmirik və belə bəsə bilə ehtiyat və ehtiyata bizim eybimiz yoxdur. Biz hər hamı ehtiyat eləyə bilərik. Belə bəsə. Niyə görə biz o rivayəti götürə bilmərik? Dəst namazı batil edir. Çünki bir yerdən oxuyuram ki, imam deyir ki, dəst namazı yalnız nə batil edir? Filan filan filan. Bu şaz rivayətlərdir, bir iki də gəlir. Və biz də bilirik ki, imam kulli hökmü verəndən sonra, 30 ildən sonra başqa imam bir də təzə şey çıxarmır. Mümkün olan şeydir. Özə dəst namaz ki, cəmaatın dəst namazı bu. Əqlindən sübut edilir ki, belə şey ola bilməz. Bəli, həm belirli nəyə? Ki, bu şey savabı azaldır. Dəst namazın ruhunu aparır. Ola da belə şeylərdə 100% var. Şəriətdə var belə şey. Əs-sani fi ənəhu, bəli, keçirir başqa baba. İmam Sadıq Əsən buyurur, İnnə şeytan yənfəxu fi duburil insan. İnsan gələr namazda məsələ. Gələr insanın dalında, üfürər dalına. Belə-belə səslər çıxarlar. Niyə? Hətta yuxayyəl, ta ki, o insan fikirləşsin ki, xəyal eləsin ki, ənnau qad xaracat min horiyyə. Ki, bu nə edib yeli çıxardı. O səs bu səsdir. Ki, o şeytan içində güzünə bax. Və la yanquzu vuzu ahu. Amma dəst namazı pozmaz onu. İlla reyhun. Yalnız o şey ki, yel ki, yəsmə'uha mütləq onu eşitməlidir və yaxud eşitməsə yacud reyha, onun iyini bilməlidir. Elə belə pıq-pıq səslər gəlir içərdə, qarında, ya kimsə burada arxadan şeytan gəlir, şey eləyir, o insan dəst namazını körürmüş. Ya iyi gəlməlidir, ya da səs gəlməlidir. İmam Aleyhisselam buyurur, hər kəs yəqinlikdə ola, diqqət edirsiniz, hər kəs yəqinlikdə ola. Sonra, mən qanu alə yəqinin, thumma şəkkə, sonra şəkk eləyə bir şeyə, bu qaydadır. Fəliyyəm və alə yəqinin, öz yəqində deyən olsun, şəkkə əməl eləməsin. Və inna şəkkə la yunqizul yəqin. Çünki şək yəqini dağıtmaz, pozmaz. Və izə xalətən nam əl qəlbə vəcbəl buzu. Və o zaman ki, qarışdırdı yuxi qəlbi, yəni səs artıq eşitmədi onu, onda da dəst namaz nədir? Vacibdir. Su ilə Musa ibn-i Cafer aleyhissalam. Soruşuldu İmam Musa aleyhissalam, ən rəculin bir nəfər haqqında yakunu fi salati namazdadır. Fə yələmu və bilir ki, ənə rihan qad xaracat. Ki, bundan bir yel çıxdı, bilir dəqiq. Fələ yəcid riha, amma nə iyini görür və lə yəsmə soltaha, səsini də eşitmədi, amma bildi nəsə çıxdı onunla, o necə bəs, o deməmiş daha, indi deyir onu. Qalə yu'idul vudua, İmam Əl-Əsəm bu ki, yoxdur, dəstəmada geçsin, təzələsin, yəni ona daxili yoxdur ona, əsas o ki, bildi ki, çıxdı oradan. Lazımdır səs gəlsin və lazımdır, ola bilir səs də gəlsin, iyi də gəlsin, ola bilir səs gəlməsin, iyi gəlsin, ola bilir heç bir şey gəlməsin ona. Onun daxili yoxdur. Deyir, dəst namazı təzələyəcək və namazı məlum məsələ ki, batıldır. Və la ya'təddu bi şeyin mimma salla idə aləmə dəlikə yəqinən. Və eytina eləməsin o üç rükət ki qılıb, ya dörd rükət qılıb, ya iki rükət qılıb və sonra ondan belə yeri çıxıb, ona eytina eləməsin ki, mən qılmışam axı, yox, o da sayılmır.